Əziz izləyicilərim, kanalıma hoş geldiniz. Bugün sizə qoz küküsünün pişirilməsi qaydasını çəkib göstərmək istəyirəm. Bunun üçün 10 yumurta götürürük və yumurtaları yaxşıca çalmağa başlayırıq. Yumurtaları yaxşıca çaldıqdan sonra üzərinə 3 stəkan çəkilmiş qoz ləpəsi əlavə edirik. 1 çəkilmiş baş soğanı əlavə edirik. 1 xörək qaşığı un, çox da dolu olmayan. Zövqə görə duz və istiot, qara istiot əlavə edib qarışığı qarışdırmağa başlayırıq. Baxın, belə bir qatlıqda qarışıq alınır. Tavamıza yağ əlavə edib, bitki yağı, hər tərəfini yağlayırıq və qarışığı əlavə edirik. Üzərinə çıxan yağları və bir qədər ki yağı əlavə edirik üzərinə ki bişəndə parlaq olsun. Əvvəlcədən qızdırılmış 200 dərəcəli sobada 30 dəqiqə ərzində bişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq kükümüz bişdi. Siz də bişirin, afiyətlə yiyin, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.